Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. ABŞ'ın yaxın şərqindəki hərbi hava qüvvələrinin komandanı İranın Amerika qüvvələrinə və regiondakı neft obyektlərinə hücum planları barədə xəbərdarlıq edib. Oxu24.com Ahar Aza istinadən xəbər verir ki, bu barədə General Alex Grinkovic açıqlama yayıb. Hazırki vəziyyətdə İranın diqqəti Amerika, Suriyadakı beynəlxalq koalisiya qüvvələrinə, dənizdə olan hədəflərə və regiondakı neft infrastrukturuna hücum etməyə yönəlib. Açıqlamada deyilir.